Yazda siz ortadan moda. Moda ne demek mənə? Bax, o qədər keçirdiniz ki, kimsə deyir ki, moda görsənlər. Hə, bax, moda, moda. Yazın, moda. Ən çox təkrarlanan ədədə moda deyilir. Xaric edirəm səslərinizə, qabdaşaqlarınızı səslənmə. Hakim olan, çox xaric edirəm. Artıq dərəcədə moda ən çox təkrarlanan ədədə ən çox mənim elə səsim gəlir. Mənim elə. Hə. Ən çox təkrarlanan ədədə moda deyilir. Yazın, moda. Moda. Ən çox təkrarlanan ədəd modadır. Ən çox təkrarlanan ədəd. Modadır. Məsələn, elə bir moda görsədirsiniz. Məsələn, çoxluq ehtimaldan sonra. Çoxluğun arxasıdır. Hə, yazın. Yazın. Məsələn, 5, 6, 4, 3, 6, 2, 6. Modanı tap. Modanı tap. Hə, danışmaq olmaz. Deməli, baxıram ki, ən çox təkrarlanan ədədim hansıdır? 6. Deməli, mənim modam nəyə bərabər? 6-yam. Afərin. Deməli, modamız 6 imiş. Təşəkkür edin. Sonra. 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 İndi bunu siz yazacaqsınız. İndi bunu siz yazacaqsınız. Yazın. 8, 3, 8, 2, 6, 8, 1. Modanı tap. Modanı tap. Bəli, canım. Bəli. Xahiş edirəm səsləri alın. Mənim dəyərli müəllimlərim. Deməli, modamız nədir? 8. Niyə? Çünki ən çox təkrarlı ədəd burada 8-dir. Ona görə. Boş. Sonra davam edirik. Davam edirik. Yazırsınız ki, yazırsınız ki növbəti. 3, 5, 7, 13, 15, N ədədləri üçün moda 7 olarsa N neçədir? Diqqətlə qalansın. N ədədləri üçün moda 7 olarsa N neçədir? Moda 7 olarsa N neçədir? Diqqətlə qalansın. Tapşırıq belədir. 3, 5, 7, 13, 15 N ədədləri üçün moda 7 olarsa N neçədir? Deməli, moda 7-dirsə, elə N də 7 deməkdir. Bilirsiniz nə deməkdir? Burada bu məsələdə bir dənə 7 var. İndi mənə deyil, axı, moda 7-yə bərabər olması üçün mən nə qoya bilərəm? Təbii ki, N yerinə 7 qoyaram ki, modam 7 olsun. Bax belə. Yazın, gözəl müəllimələr. Yazın. Yazın. Yox, 53-ə baxaq zəhmət olmasa. Elə onu deyirdim də anam, canım, elə onu deyirdim də qabil alın. Bax, eynən bunun kimidir. Elə mən bunu deyirdim də. Bax, belə deyib məsələ düşəndə 3, 5, 7, 13, 15, N. Ədədləri üçün moda 7-dir deyirsə, moda 7-dir deyirsə, deməli, burada N-in 7 olmalıdır. Bax, moda nəyidir? Ən çox təkrarlanır. İndi mən burada hansı ədədi təkrarlayım ki, 7-in təkrarlayım ki, moda olsun. Başa düşdünüz mənə nə deməkdən? 53-də bunun kimidir. Aydın oldu. Səsləri açmayın da müəllimələr. Bu oldu moda. Ən çox təkrarlanan ədədimiz. Yazın ortadan median. Müəllimələr, medianın digər adı statistik ortadır. Tersi median olur, statistik orta olur. Siz də fikirsiz çayırıq. Bu statistik orta nə demək? Elə median, elə statistik
orta deməkdir. Bax, medianın digər adı statistik orta deməkdir. Statistik orta. Aha. Yazın, qayda bir. Mənim mən səsini al, başıma dönərəm, açma səsini. Vallahi billah düz düşür dərsdə səs. Yaz. Deməli, əgər sənin ədədlərin, verilən ədədlərin tək sayılırsa, ortadakı ədəd median sayılır və yaxud da statistik orta sayılır. Əgər sənin ədədin tək sayılırsa, ortadakı ədəd median sayılır. Yazdınız? Səssiz gəlsin. Aha. Məsələn, bir də bir qayda var ki, medianlaş. Həmişə verilən ədədləri azdan çoxa düzmək lazımdır. Yazın. Medianda həmişə verilən ədədləri azdan çoxa doğru düzmək vacibdir. Ədədlərimiz tək sayda olanda ortadakı ədədimiz median sayılır. Məsələn, amma azdan çoxa düzmək vacibdir. Yazırsınız, 7, 2, 3. Əgər səni, məlumə, səsi bağla, bağla səsi. Əgər səni ədədlərin tək saydadırsa, ortadakı ədəd median sayılır. Ən əsası verilən ədədləri azdan çoxa doğru düzür, sonra median tapırsan. Yazın. Ən əsası verilən ədədləri azdan çoxa doğru düzür, sonra medianı tapırsan. Məsələn, 7, 1, 8, 3, 1, 6, 5 medianı tap. Birinci mən bu medianı tapmaq üçün ədədləri azdan çoxa düzməliyəm. Düzəl, 1, 1, 3, 5, 6, 7, 8. Deməli, baxıram ki, sağda 3 ədədim var, solda 3 ədədim var. Deməli, ortada duran ədəd median sayı, tək saydadır. Tək saydadır. Tək sayı olanda ortada duran ədəd mediandır. 5, deməli, bu ədədlərin statistik ortası 5-ə bərabərdir. Başa düşürsünüz, müəllim mənə nə demək istəyirəmsə? Çətindir də başa salmıram ki, R-yə yazın, səsi açıq deyin. Səsi açırsan, ekran edin, aləm gəlir bir-birdən. Bəli, 5. 61-də nədir? Bir baxın. Hə. Onu keçməmişəm, müəllimə. Səbəb olun, keçəcəm. Səbəb olun. Hə, sonra. Növbəti yazsın, əgər ədədlərin cüt sayladırsa, keçəcək, qarqotum. Əgər ədədlərin cüt sayladırsa, ortadakı ədədləri toplayıb ikiyə bölürük. Əgər ədədlərin cüt sayladırsa, ortadakı ədədləri cəmləyib neçəyə bölürük? İkiyə, yəni ədədi ortasını tapırıq. Məsələn, 6, 7, 8, 3, 1, 6, 7, 8, 3, 1, 2, 1, 11. Medianı tap və yaxud da statistik ortanı tap. Azdan çoxa düzələk. 1, 1, 2, 3, 6, 7, 8, 11. Aha, deməli, sağa 3 ədəd gedir, sola 3 ədəd gedir, 3-lə 6-nı cəmləyirsən, bölürsən 2-yə, yəni 2 ədədin ədədi ortasını tapırsan. 3-lə 6-nı cəmləyəndə 7, 8, 9, 9-da 2-yə böləndə 4, tam, 10-da 5, ola bilər tamla almaq problem deyil, əsas odur ki, cavab al. Cavab al, təkrar edirəm. Təkrar edirəm, cüt sayda olanda.
başka yer tapmalar edin. Ancak əksaniyen abiyetlerin kapağı. Allah haqqı, bizim şəhər bu binadakıların əlindən. Təkrar edin. Əgər ədədlərim 3 saydadırsa, nə varırıq? Yəni ortada duran 2 ədədi cəmi 2-yə böldürür. Yəni ədədi ortasını tapmalar. Yaxşı, bunda başa düşdüyüm. Sonra, yazırsınız ən böyük fərq. Ən böyük fərq. Müəllimə, əgər bir tək cüt olsa, yerə mümkündür, ya tək olur, ya cüt olur, qadar alın. Bu haradan çıxdı? Ən belə pasifdir, ən belə maraqlı suallar sizdən çıxır həmşə. Ya tək olur, ya cüt olur, canım mənim. Yaxşı. Hə, yazın ən böyük fərq. Ən böyük fərq o deməkdir ki, ən böyük fərq o deməkdir ki, ən böyük fərq. Verilən ədədlərin içərisindən ən böyük ədəddən ən kiçik ədədə çıxmaq lazımdır. Verilən ədədlərin içərisindən ən böyük ədəddən ən kiçik ədədə çıxmaq. Ən böyük fərq budur. Məsələn, 6, 3, 2, 3, 5, 10. Ən böyük fərqi tap. Diqqətlə qulaqasın. Böyük ədədimiz 10-dur. Kiçik ədədimiz 2-dir. Yəni, böyük ədəddən kiçik ədədə çıxırsan, alırsan ən böyük fərqi. Bax, ən asan budur. Verilən ədədlərin içərisindən böyük ədəddən kiçik ədədə çıxırsan, alırsan ən böyük fərqi. Başa düşməyən varsa desin, yoxdursa çox gözəl. Nə deyə bilərik ki? Amma YouTube izahını çəkin. Aydın oldu. Aydın oldu müəllimələr. Arada səs edin. Bu da oldu ən böyük fərq. Gözəl müəllimələr. Bu da oldu ən böyük fərq. Statistik ortanı bildiniz. Medianı bildiniz. Modanı bildiniz. Ən böyük fərqi bildiniz. Ağır fərq. İndi keçdik nəyə? Mən istəyirəm ki, kitabda bəzi məsələlər var ki, hansı ki onlarda çətin çəkə bilərsiniz. Onlardan yazan. Moda ilə statistik ortaya. Bax. Deyəcəm. 52-ni 53-ü dedik. Deyir ki, median bildik. Məsəl üçün, gəl belə burada yazar. 54-ü zəhmət olmasa deyil mənə. Hətti. 54-də 2, 5, 6, 8, 9. Ədədləri üçün median nəyə bərabər? Medianı tapanda dedik ki, azdan çoxa düz. Azdan çoxa düz. Azdan çoxa düzdür. Deməli, sağda 2 ədəd, solda 2 ədəd. Ortada duran 6 mediandır. Çünki tək sayıdadır. Aydındır. 6. Sonra növbətiyə baxaq. Deyin mənimə. 4, 7, 8, aha. 3, 1. Ədədləri üçün statistik orta. Median, eyni şeydir. Hə, yenə azdan çoxa düzüksən 1, 3, 4, 7, 8. Yenə eyni. Sağda 2 ədəd, solda 2 ədəd, ortada duran ədəd median. 4. Yəqin ki, başa düşürük. Bax, sizə görə izah edirəm. Amma məndən olsa heç mənə lazım deyil. Afərin. Sonra... Deyim o ən böyük fərqdən izah edin, baş üstə. Zadə edin, çatacağım ona. Bunu demək. 19. 19. 12. İcazə verin. Statistik orada ilə median ikisi də ədədə. Eyni şeydir. Ədədə orta nədir, bəli bə. Medianın digərədir, statistik orta. İcazə verin də, mən özüm yazıram, özüm izah verirəm. Səhvəyə deyirsiniz, icazə verin, deyirəm. 19, 12, 8, 5, 14, 17. Aa, deyir ki, medianı tap, statistik ortanı tap. 19, 12, 8, 5, 14, 7. Yenə azdan çoxa düz, 7. 5. 5, 7, 8. 12. 12, 14, 19. Deməli, mənim mənəm, yenə baba-baba sağda 2 ədəd. Solda 2 ədər, 8 ilə 12-ni cəmlə, böl 2-yə. Tap statistik ortasını. 8 ilə 12-ni cəmləyəndə, 20 də 2-yə bölən tapım. Deməli, bunların statistik ortası 10-a bərabər oldu. Aferin. Bunu qəsdən işləyirəm ki, unutmayasınız.
Sonra keçdik bir dənə ən böyük fərqdən yazmağa. Var ən böyük fərq. Onda səhv yazdım. 5 dəqiqə. 12-yə bölürük 5-i. Necə dəqiqə məlumələr? Bir də denə bu məsələni. 19. Aha. 12. Aha. 8. Aha. 5. Aha. 14. Aha. 17. Nə deyir? Deyir ki, ədədlər üçün statistik orta ədəd nəyə bərabər? 5, 8. Mən 7 yazmışdım. 12, 17 yazmamışdım. 7 yazmışdım. 12, 14, 17 və 19. 9. Deməli, sağda 2 ədəd, solda 2 ədəd. 12 ilə 14-ü cəmiyyəm. 26. 26-nı da bölün 2-yə. Neçə eləyir? Var cavabda. Cavab 13. Deməli, ne elədik? Ortadakı 2 ədədi cəmləyib, böldük neçəyə? 2-yə. 2-yə böldük. Ədəd olmaz. 2-yə daha yalvar. 2-yə daha yalvar. Ədəd olmazın tapdıq. Düzdür mü? Bəli, 60-a baxaq. Kitabı mənə gözəl. 60-a baxaq. Aha, zəhmət olmasa bu tapışırığı mənə deyil. 60-ı mənə deyil. Aha, deyil. 1. 3-ü dəqiqə. 1. 1. 1. Aha. 2. Aha. 3. Aha. 2. Aha. 3. Aha. 1. Aha. 3. Aha. 2. Ədədlər sırası üçün moda nəyə? İndi qulaq ver. Neçə dəqiqə 2 var? 1. 2, 3 dənə. 3 dənə 2 var. Neçə dənə 1 var? 1, 2, 3 dənə. 3 dənə 1 var. Neçə dənə 3 var? 3 dənə. Deməli, burada moda yoxdur. Var elə bir cavab, 0. Moda yoxdur. Niyə? Çünki hər kəsindən 3 üçdür. Axı, burada bir ədəddən gərək 5-6 dənə təkrar olsun ki, moda olsun. Deməli, burada niyə moda olmadı? Çünki müəllim mənə bir ədəddən hər kəsindən 3 üçdür. Başa düşdünüz. Sonra... Sonra ən böyük fərqat var, yoxdur. Bir dənə özündə ən böyük fərqat, deyirəm, ən böyük fərqat bir dənəsini yazıq. Mən nəyi izah edəm, onları yazım, mənimlər. Yaxşı, deyirəm. 28. Aha. 18. Aha. 5. Aha. 22. Aha. 11. Aha. 10. Aha. 16. Aha. 3. Aha. 9. Deməli, ən böyük fərq nə oldu? Ən böyük ədədin ən kiçik ədədin çıxılması. Ən böyük ədədin 28. Ən kiçik ədədin 3. 28-dən sadəcə olaraq sevda bəllər 3-ü çıxırsa 25. Qalıb 25. Ən böyük fərqimiz 25 imiş. Afərin. Aydındır sevda bəllər. Afərin. Sonra getdik. Yazın torbada 10 top var. Torbada 10 top var. 10 top var. Təsadüfən çıxan topun təsadüfən çıxan topun təsadüfən çıxan topun qara rəngdə olması üçün qara rəngdə olması üçün qara rəngdə olması üçün ən azı neçə top çıxartmaq lazımdır ki? Ən azı neçə top çıxartmaq lazımdır ki? Ən azı neçə top çıxartmaq lazımdır ki? Top qara olsun. Həmən top qara olsun. Deməli, burada əminlik var. Deyin niyə? Deməli, bu torbada 10 dənə top varsa, təsadüfən çıxan top dətər ola bilər ki, mən bir əlim atım. Mütləq burada elə topun hamısı qaradır. Elə cavab olmur. Cavab olmur. Niyə? Deyir ki, təsadüfən çıxan toplardan qara rəngdə olması üçün ən az neçə top çıxartmaq lazımdır. Mən əlimi neçə dəfə atsam elə həmişə də qara edəcək. Deməli, top, elə 10 dənə top var torbada. Torbada 10 ədəd qara top var. Cavab elə olmur. Yaxşı. Aydındır məlumələr. Aşağıdan başa düşdüm, çəkildə qaçaq. Başa düşdünüz. Sakit dur, sakit dur, mən narahat oldum. Mən sizə söz gəlmir, bəli oldu. Mən sizə söz gəlmir.
Şuna nefret geldi. Ve kalp getirdi orada. Başa düştü. Yoksa başa düşmeziniz siz Allah. Kimenin torbada 10 tane kara top var da. 10 adet kara top var. Çekinden ne gelir? Bu asal idi. Ne ki? Təsadüfən deyir çıxan topun kara olma ihtimalı. Neçə top var? 10 adet. Yazın. Torbada 10 ağ. Torbada 10 ağ. 20 kara. 20 kara. 15 sarı top var. Deməli torbada 10 ağ, 20 qara, 15 sarı top var. Təsadüfən çıxan topun ən azı 2 dənə ağ olma ehtimalını tap. Ən azı 2 dənəsinin ağ olması ehtimalı üçün neçə top çıxartmalısan? Təkrar edirəm, torbada 10 ağ, 20 qara, 15 sarı top var. Torbaya baxmadan ən azı 2 dənə neçə top çıxartmaq lazımdır ki, deyil, neçə top çıxartmaq lazımdır ki, ən azı 2 dənə ağ olması üçün ehtimalını tap. İndi qulaq as, məndən ağ soruşur, düzdür, bax diqqətlə qulaq as. Mənim ağ topu soruşduğuna görə, mən buradakı ağ topu tulladım. Getdik, so, ağ topu soruşsam, ona görə ağ topu tulluysan qırağa, qara topla sarı topu cəmlə, iki dənə dediyinə görə üstündə iki dənə. So, təkrar edirəm, mənim ağ topu soruşduğuna görə, ağ topu tulladım qırağa, qara ilə sarı cəmlədik iki dənə. Ən azı 2 sözü dediyinə görə üstündə 2 gəlir. 20 ilə 15-i cəmləyir, üstündə 2 gəlir, cavab eləsə 37-dir. Kim başa düşməlisə desin, bir də zahir gəl. 3-də gələk, 3-də. 3-də, hə. Yaxşı müəllimələr, başa düşdük. Bir qutarmayın, buradasınız. Başa düşdük. Növbətini zahir edirəm. Yazın. Torbada. İndi bunu siz yazacaqsınız. Daha mən yazıq görürəm ki, yaz. 10 ağ. Bilin, mən bilin siz. 10 ağ. 20 qara. Və 15 sarı top var. Çıxarılan topların üçünün qara olma ehtimalını taparaq üçünün qara olma ehtimalını taparaq torbada neçə ədəd top olduğunu tap. Üçünün qara rəngdə, ən azı üçünün qara rəngdə olma ehtimalını taparaq. Yəni burada üç qara top sözü söhbəti var. Yazın görməkdən yazarsınız. Qısa konkret cavablar deyin mənə. Yəni torbada neçə ədəd top olduğunu tap. Burada qaralı tulladın qırağa. Qara getdi şimdi. 10 ilə 15-i cəmləyirsən, üzərinə də orada üçünün dediyinə görə üçünü gəlirsən. Cavab 28. Başa düşdünüz. Çətin deyil ki, nəyi soruşursa onu tulla da. Nəyi soruşursa onu tulla. Bax, cümlədə ən azı yazın. Cümlədə ən azı 5 ədəd qara deyirsən, cümlədə ən azı 5 ədəd sarı. Bu məsələlərdə verilən topları tulla, yerdə qalanları cəmi, onda üçünün içində üstünə gəlir. Valla çox asandır. Çətin deyil. Hələ mürəkkəblərinə keçməmişəm. Yazın. Əgər bu məsələlərdə hər hansı bir topu ayrıqda soruşmazsa, yəni sarı top, ağ top, boz top soruşmazsa, hər hansı bir topu ayrılıqda soruşmazsa və hər rəng sözü cümlədə olarsa, cümlədə hər rəng sözü olarsa, sayı çox olan topları cəmlər. Nə gözəl? Sayı çox olan topları cəmlər. Əgər bu məsələlərdə hər hansı bir topun adını çəkməzsə, sarı top, yaşıl top, qırmızı top və cümlədə hər rəng sözü işlənərsə,
onda sahip çok olan topları götürücü yanında tutarsın geçsinler. Məsələn, formada 20 qara, 15 sarı, 5 göy, 13 mavi top var. Demek formada 20 qara, 15 sarı, 5 göy, 13 mavi top var. Təsadüfən çıxan topun ən az neçə top çıxartmaq lazımdır ki, hər rəngdən 4 ədəd olsun. Hər rəngdən 4 ədəd olsun. Hər rəng sözü var cümlədə. Deməli, dedim ki, cümlədə hər rəng sözü varsa, çox sayda olan topları götür, çox sayda olan topun hansıdır? 15, 20 və 13. Az sayda olanı sildim. Deməli, çox sayda olanı 20, 15 və 13. Çox sayda olan toplarını götürdüm və hər rəngdən 4 ədəd dedim, üzərində 4 gəldim. Fərq etdi. Təkrar edirəm. Çox sayda olan toplarını götürdüm. Götürdün mü? Bəli. Hər rəngdən sözü cümlədə olanlar çox sayda olan topları götürəcəm də 4 ədəd hər rəngdən dediyim üzərində 4 gəldim. Çətinsə deyim bilim, amma çətin deyil. Çətindir. Dediniz sizə verəcəm, siz yapacaqsınız. Harada danışıq, bilir ki, varsınız. Valla elə bilən yoxsunuz. Cümlədə hər rəng sözü varsa, cümlədə hər rəng sözü varsa, böyük ədədlərin daşlarını götür cəmlə 3-də. Hər dəfə də biri gəlib soruşur. Cümlədə hər rəng sözü varsa, məsələdə böyük sayda olan daşları götürürsən və hər rəngdən 4 rəng dediyin üzərinə də 4 gəlsən. İndi birini sizə verimsiz. Cümlədə hər rəng şərti yoxdursa, yəni hər rəng sözü yoxdur, onu da sayaraq baxın. Yəni, cümlədə hər rəng sözü yoxdursa, onu da sayaraq baxın. Necə tapdan indi başa salacaq. Cümlədə hər rəng sözü yoxdursa, o zaman sayaraq tapır. Ay səs açı olan məlumlər, dəyinə qolunu səsini bağla. Yazın, formada 25 qara, 20 sarı, valla çox incidir sizə mən, 20 sarı, 15 göy, 13 mavi top var. 13 mavi top var. Torbaya baxmadan ən az neçə top çıxartmaq lazımdır ki? Ən az neçə top çıxartmaq lazımdır ki? Üçü eyni rəng olsun. Nə diqqətlə qulaq asın? Xahiş edirəm, diqqətlə qulaq asın. Bir dənə bura qulaq asın, başqasından heç nə istəmirəm. Bax, burada müəllimə artıq sayaraq tapır. Bir dənə qulaq asın, necə deyirəm? Aha, bax, artıq burada sayaraq tapır, necə tapır? Bax, neçə dənə top var? 1 top, 2 top, 3 top, 4 top, düzdür. Deməli, burada 4 dənə top varsa, 3 sıra yazmalısın. Bax, bax, 3-ü deyir, 3-ü. 3-ü deyirsə, bax, bu 1-ci sıra, bu 2-ci sıra, 3-ü. Bax, bu 3-ü sıranı görürsən. İndi bir dənə qulaq asın. Yəni, hiç bunu yazdıq, əslində bu rəqəmini yazdıq. Bu birinci sıra, bu ikinci sıra, bu da üçüncü sıra. İndi qulaq asın. Torbada neçə top var? 4 dənə. Yanırsan, birinci topu nəyə başlayır? Qara, bir qara. 2 nədir? Sarı. 3 nədir? Göy. 4 nədir? Mavi. Sonra, 5 qara. 6 sarı. 7 göy. 8 mavi. 9 qar. 3-cü sırada nə oldu? Qar. Bir də təkrar edirəm, diqqətlə qulaq asın. Bax, burada sayaraq tapırsan. Burada duran 3 sıranı göstərir sənə. 3 1 2 3 düzdür? İndi 4 dənə rəngi varsa, 1 qara, 2 sarı, 3 göy, 4 mavi. 5 qara, 6 sarı, 7 göy, 8 mavi. 9 qara. Deməli 3-cü yerdə duran daş
başımız ne oldu bu qara? Təkrar edirəm, burada bax indi məsəl üçün 3 dənə 4 dənə rəngdən söhbət gedir. 1 2 3 4. 4-dən sonra nə gəlir? 5 6 7 8. Sonra 9 gəlmir. 9 neçə yerdə dayanır? 1 2 3-cü yerdə. 3-cü yerdə dayanırsa deməli qaradır. Bunu sayaraq tapırsan. Çətindir. İndi birində dəfələrlə izah edin başa düşəcək. Səbirli olun. Mən başa düşürəm. Sayaraq tapmaq çətindir. Bunun başqa yolu yoxdur. Aldığınız cavablarla uyğunlaşmır. Məsələn, başqa birini izah edeyim. Torbada 40 dənə sarı, 15 dənə yaşıl, 20 dənə mavi top var. Yazın. Şərh necədir ya? Torbaya baxmadan neçə top çıxartmaq lazımdır ki? Ən azı neçə top çıxartmaq lazımdır ki? 3 eyni rəng. 6-sı eyni rəng olsun. 6 seni, 6 onu, 5-i. 5-i eyni rəng olsun. İndi qulaq. Burada 5 var, 1-ci sıra, 2-ci sıra, 3-cü sıra, 4-cü sıra, 5-ci sıra da söhbət gedir. 5-ci sıra. 5. Gəl vurur-vurur rəqəminə yazın. Yaxşı. 1-ci sıra, 2-ci sıra, 3-cü sıra, 4-cü sıra, 5-ci sıra. Sıra 5-dən söhbət gedir. Neçə dənə rəng var? 3 dənə. 1-ci rəngin nədir? Sarı. 2-ci nədir? Yaşıl. 3-cü nədir? Mavi. 4 sarı, 5 yaşıl, 6 mavi. 7 yaşıl, 8. 7 sarı, 8 yaşıl, 9 mavi. 10 sarı, 11 yaşıl, 12 mavi. 13 sarı. Tapdım. Deməli, sarı rəngimiz neçəymiş? 13. Yəni, dördüncü yerdə duran rəngimiz hansıymış? Sarı. Tortik etdi. Çətindir müəllimə. Deyin bilə, valla bunu saymadan başqa üsulu yoxdur. Bu acaba tanışa bir izah edersin. Var, koy bir tane bu YouTube'a.